Assalamu alaikum. Mən adım Cəsurbek Böriyev. Mən Data Oku Mərkəzində SMM yönalışında okuyma. Fakat SMM emez. Mən özü IT yönalışına kızıqamam. Birincisi SMM'dan başladım. Hazır zaman tələb kəsiblərdən biri oturanı üçün şu SMM'ni dələgəm mən. Mənim hobbim sport. Sambo sportu bilən şüğullanıb durama. Sportdan 4 yıldan bəri şüğullanıb yatırma, təşliqimdən bəri hazıram sportdan şüğullanıb durama. Oku mərkəz atmosferası cüdəyəm zor. Bünni müxit xorazın heç kəs xududunda yox. Oktuğçumuz Babur Bekbergənov dərsini dəm zor aparadı. Oktuğçumuz rahmet, Data Oku mərkəz asasçısından kətta rahmet qaytıb qalama. Azı SMM alışında video montaj kılışını öğrendik. Kengi dersliklerimizden Instagram, Facebook, Telegram, TikTok şu platformalarını çukurak örgeleriz. Hayattaki en mühim nesne benim için bu benim ailem. Ata-anam motivasyonu menge Data Oku Mərkəzi asasçısı ustazım. Ustazımın bir sözü menge cüdəyəm kətlə motivasiya vergen. Bu söz külüş axırda bolədi. Degen söz mənə cüdəyəm kətdə motivasiya vergen. Data Oku Mərkəzində gəməsində əldin maqsadım yox idi. Günlük vaxtım köpüsü bekar ötərədi. Azı bir yerə gəlib köp nərsən örgəndim. Maqsadımı qoydum əldimə. O da xalasa maqsadlarıma astəzəkən erişib batırma. Şiarım yut qazış bu, mağlubiyyət deməz. Yut qazış bu, qalabəkən ikoniyyət.